Quru qoşunlarının raket və artilleriya bölmələrinin özüyeriyən halbitsa heyətləri ilə döyüş atışlı taktiki təlim keçirilib. Müdafiə Nazirliyinə verilən məlumata görə Müdafiə Nazirliyinin təsdiq etdiyi hazırlıq planına uyğun olaraq keçirilən təlimin planına əsasən ateş dəstəyi həyata keçirəcək bölmələr daimi dislokasiya məntəqələrindən cəmləşmə rayonlarına çıxarılaraq ehtiyat, ateş və start mövqelərini tutub. Real döyüş şəraitinə uyğun keçirilən təlimdə şərti düşmən hədəflərinin sərrast ateşlə məhv edilməsi üzrə qarşıya qoyulan tapşırıqlar uğurla yerinə yetirilib.